Hər vaxtınız xeyir. 6-cı sinif riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Asus kitablarda səhifə 54-ü. Mövzumuzun adı ədədin verilmiş ədədlərlə düz mütənasib hissələrə bölünməsi çətin bir mövzu deyil. Bundan qabaqki video dərsdə sonuncu məsələdə buna aid məsələ həll etmişdik. Eyni onun oxşarlarını, mövzunun izahını verəcək elə kitabdakı mətni oxuyaraq və əlbəttə ki, tam ətraflı açıqlamasını verib izahını verəcək. Sonra məsələlərdə tam aydın şəkildə başa düşsünüz, çətin bir mövzu deyil. Deməli, video dərsə başlamışdan əvvəl bir şey qeyd edim ki, video dərsləri rahat şəkildə tapıb izləmək üçün kanalın üzərində basırsınız. Basandan sonra bu formada bir görüntü çıxacaq. Baxın, 1, 2, 3, 3-cü yerdə oynatma listələri yazılıb, onun üzərində basırsınız. YouTube-uz türk dilindədirsə, burada oynatma listələri yazılır. Rus və ya İngilis dilindədirsə burada playlist yazılacaq, Azərbaycan dilindədirsə bunun yerində mahnı siyasi yazılacaq, fərqi yoxdur. Yəni kimdə başqa dildirsə başqa sözlər çıxa bilər, onun üzərində basırsınız, basandan sonra bu formada siyahılar çıxacaq və sizə 6-cı sinif riyaziyyat dərsləri lazımdır, bunun üzərində 5-ci sinif riyaziyyat dərsləri lazımdır, bunun üzərində basırsınız. İndi 6-cı sinifdən danışırıq, ona görə də onun üzərində basdım və görsün bu formada ardıcıllıqla səhifə 7, 8, 9, 10, 11 və s. və s. bu formada bütün ardıcıllıqla video dərsləri düzülmüş olur və oradan ürəyiniz istəyən səhifəni və video dərsi seçib izləyə bilərsiniz, hansı ki sizə lazımdır, hansı ki çətinlik çəkirsiniz. Çünki bizim kanalda riyaziyyat dərsliyi üzrə hər bir səhifədə olan mövzunun ətraflı izahı verilir və hər bir səhifədə olan tapşırıqların dənə-dənə hər birinin ətraflı izahı verilmişdir və kanal sizin üçün yararlıdırsa kanala abunə olub zəng işarəsinin üzərində basın ki, bütün paylaşımlardan, bildirişlərdən birinci siz xəbərdar olasınız. Video dəstəyi izləyərkən də mütləq reaksiya bildirin. Bəyənsəz like düyməsinə, bəyənməsiz unlike düyməsinə basın və kommentlərdə fəal olun. Hər hansı bir şikayətiniz, təklifiniz, iradınız və s. və s. fikriniz varsa yaza bilərsiniz. Ürək sözünüzü həmçinin yaza bilərsiniz və sualınızı da sual da yazıb müzakirə edə bilərsiniz yoldaşlarınızla. Çünki yəqin ki, bu video dərsi izləyənlər hamısı riyaziyyatla maraqlanan şəxslərdir və bir-birinizə kömək edə bilərsiniz. Və mən də daha çətin suallar olanda o suallara, əgər bilirəmsə əlbəttə ki, mütləq şəkildə ətraflı şəkildə izah verməyə çalışacağam. Keçdik mövzumuza. Hələ buradan oxuyaq, araşdırma. Ana, baxım, qələmi qırmızı eləmişəm, bəli eləmişəm. Ana qızına tapşırdı ki, saat hazırlamaq üçün pomidor, xiyar və göyərtini 5-3-2 nisbətində götürsün. Qızı bu necə olar, deyə soruşdu. Ana başa saldı ki, saat üçün 5 hissə pomidor, 3 hissə xiyar, 2 hissə isə göyərti götürməlidir. Yəni, istifadə edilən ərzaq 5, 3 və 2 ədədləri ilə düz mütənasib olmalıdır. Mən gəlin birbaşa tam izahı verim sizə. Kitabdan sonra özünüzü oxuyacaqsınız. Gəlin bir də izah verim ki, məsələn, adi bir şeyini göstərəcəm, sizə tam aydın olacaq. Birincisi, ən asan yolu, praktiki onu dinləməli. Məsəl üçün, bizə deyəndə ki, 3-ün 5-ə nisbətində, məsəl üçün, Rasim, 2 dənə dostu arasında və ya 2 dənə uşaq arasında əlində olan, belə deyim, 64 dənə konfeti, lap 64 dənə 72 eləyim. Rasimin 72 dənə konfeti var əlində, konfeti var. Və bu 72 konfeti 2 nəfər arasında, Arif və Vəli arasında 3-ün 5-i nisbətində böldü. Hərisində isə də konfet düşdü deyəndə çox asan bir həlli var, heç nə. Arifə 3x deyəcək, yəni ki, Arifə 3x konfet düşüb, Vəliyə 5x konfet düşüb və Arifə düşən konfetlərlə Vəliyə düşən konfetlərin sayını toplasaq, ümumilikdə 72 konfet vermişik ikisinə də, ikisinə bir yerdə cavab 72-yə bərabər olmalıdır. Bu formada 8x bərabərdir 72 yazırıq, tənliyi həll edirik, x də bərabərdir 72, 8-ə bərabərdir 9 cavabını tapandan sonra, bu bizim cavabımız deyil. Arifə 3x düşmüş, düzdür, x-im də 9, yəni ki, 3 vur 9, bir dəfə 3-ü 9-a vuram, tapıram ki, Arifə 27 konfet düşüb. Və bir dəfə 5x, yəni ki, Vəliyə 5x demişdik, 5 vur x, yəni ki, 5 vur x-in də 9-u, 9, deməli 45 konfet də Vəliyə düşüb. Bu formada həll edirik. Bu praktik yol çox asan, onunsa məsələləri dəfələrlə tətbiq edirik və çox asan formada başa düşəcəksiniz. Amma mən sizə bunun məntiqini başa salmaq istəyirəm ki, bu haradan gəlsin? Niyə x qoyuruq, niyə x qoyuruq? Nisbətin tam mənasını başa düşürüz, x-i niyə qoyduğumuzu indi başa düşürüz. Baxın, əslində bu belə düşünün, uzun-uzadı izahını verirəm. Praktik yolunu göstərirəm, amma tam mənası da çatsın, ömürlük yazıdan çıxmasın deyə uzun-uzadı izahını verəcəm. Ariflə Vəliyə 3-ün 5-i nisbətində konfet verirəm demək o deməkdir ki, yəni Arifə 3 verəndə Vəliyə 5 konfet verirəm. Arifə yenə bir dənə 3 konfet verəndə, yəni buna 3 verdim, 5 verirəm. İkinci dəfə də
konfet vermek istəyirəmsə, buna 3 verəndə buna 5 konfet verəm. Buna 3 verəndə yenə də buna 5 konfet verəm. Buna 3 verəndə buna 5 konfet verəm. Amma mən bilmirəm ki, hələ ki bilmirəm ki, mən neçə dəfə Arifə 3 3 5 5. Mən bunu belə də saya bilərəm, amma 3 ilə 5 8, 8 konfet verdim ki bunlara. Bu da 8 16, bu da 8 24, bu da 8 32, bu da 8 40, bu da 8 48. Bu formada gedərəm belə-belə ta ki 72-yə çatana kimi. Yəni ki ümumilikdə 72 konfeti bunlara verə bilim. Düzdür? Amma belə düşüncəm. Mən bilmirəm ki, neçə dəfə, yəni hər dəfəsində mən 3 birinə, 5 birinə konfet verirəm. Bunu neçə dəfə təkrarlamalıyam ki, mənim əlimdəki 72 konfet bitsin. Mən bu təkrarlanan sayını bilmirəm, neçə dəfə təkrarlamalıyam. Həmin o saya x deyirik biz əslində. X, yəni ki, biz neçə dəfə bu hadisə ki baş verəcək, 3 birinə, 5 birinə, 3 birinə, 5 birinə konfet vermirik. Həmin o hadisənin təkrarlanmasını x, yəni neçə dəfə olacağını bilmirik. Amma neçə dəfə də olsa, deməli x dəfə təkrarlansa Arifə neçə dəfə konfet düşəcək? 3 vur x qədər. Bunu da mənasını başa düşün. Bax bu x-in yerinə bir ədəd deyim. Mən deyirəm ki, x-i qoyduq hər iki qırağa. Mən deyirəm ki, bu hadisə 4 dəfə təkrarlanacaq. 3 birinə, 5 birinə, 3 birinə, 5 birinə 4 dəfə təkrarlanacaq. Deməli Arifə nə qədər düşəcək? 4 dəfə təkrarlanıbsa 4-ü vurmalıyam 3-ə. Çünki hər dəfəsində 3 konfet verirəm də Arifə. Düz deyil? 4 dəfə təkrarlanıbsa 4-ü vuram 3-ə. Burada eyni şeyə eləmişik. Yəni ki x dəfə təkrarlanıbsa x-i vurmuşuq 3-ə. Yaxşı? Yəni 3 vur x oradan əmələ gəlir. X dəfə təkrarlanıbsa vəliyə də x vur 5 qədər. Yəni ki 5x konfet vermişik. Yenə yəni, bu ədədlə deyirəm 4 dəfə təkrarlanıbsa vəliyə neçə dəfə konfet vermişəm? Hər dəfəsində 5 5 vermirəm. 4 dəfə 4 vur 5-də konfet vermişəm. Yəni ki ədəd onda necə ki 4-ü 5-ə vurmurdu. Yəni ki təkrarlanan hadisələrin sayını vurmurduq bu 5-ə. Burada eyni şey təkrarlanan hadisələrin sayını x desək, yəni x dəfə təkrarlayırıq bu periodu. Deməli onda x-i 5-ə vurmalıyıq. Yəni bu 3x 5x də oradan ortaya çıxır. 3x 5x oradan ortaya çıxır. Yəni ki bu tam başa düşmək istəyənlər üçündür. Çünki elləri var ki, ümumi riyaziyyatı öyrənən sizə tam ətraflı sual verməkdən çəkinməyin. Sual verin ki, niyə x qoyuruq yanına? Niyə 3 ilə 5 nisbət verəndə 3x 5x yazırıq ki? Bax indi mənasını başa düşdünüz ki, 3x 5x-i biz niyə yazırıq? Bunu başa düşdük. İndi məsələlər üzərində gəlin tətbiq eləyək. Birbaşa keçək məsələlərə. Bizə tam aydın olsun. Başladım elə birinci məsələdən. Deməli A bəndə deyilib bizə ki, 138 ədədini 18-in 5-ə nisbətində 2 ədədin cəmi şəklində göstərin. Deməli 2 dənə ədəd demir. Bir ədədimə 18-i x deyəcəm, birisinə də 5x deyəcəm. Və salam. 18-in 5-ə nisbətində deyiblər çünki. Və bu ikisinin, bu 2 dənə ədədi toplayanda neçəyə bərabər olmalıdır? 138-i. Çünki mən 138-i götürüb 2 yerə ayırıb 2 ədədin cəmi şəklində yazmışam. Deməli bu 2 ədədin cəmi 138-i verməlidir. Və bu tənliyi həll edirəm. 23x bərabərdir 138-ə və buradan x bərabərdir 138-i 23-ə bölürəm. 138 böl 23. 138-i 23-ə böləndə nəsə eləyir cavab? 6. X-imi 6 tapdım. Bu mənim cavabım deyil hələ. İndi həmin ədədlər nədir? Birisində 18 vur x demişim. Ədədin birisi 18 vur x idi. Yəni bir dəfə 18-i 6-ya vururam. X-imi 6-dır axı. Cavab olur 108. Bir dəfə də 5x. Yəni ki 5-i vururam x-a. Yəni ki 6-ya cavab olur 30. Deməli ədədlərimdən biri 108-dir, biri 30-dur. Doğrudan da 108-in 30-u toplayanda 138 verir və 108-in 30 18-in 5-ə nisbətində. Elə belə yoxlayaq görək doğrudan elədir. 108-in 30-a nisbətinə baxaq. 108-in 30-u ixtisar aparsaq biz nəsəyə ixtisar aparaq? 6-ya. 108-i 6-ya böləndə cavab 18 edir. 30-u 6-ya böləndə cavab 5 edir. Doğrudan bunlar 18-in 5-ə nisbətində oldu. Bunu həldə yazmağa ehtiyac yoxdur. Bunu sadəcə olaraq göstərdim ki, tam sizə aydın olsun ki, biz nə həll etdik. Deməli, birin A bəndindən işimiz bitdi. Gəlin, lövhəni təmizləyək, keçək B bəndindən. Keçdik birin B bəndi. Yazıram bura. B bəndi. 70 ədədini 3, 6, 8, 11 nisbətində 4 hissəyə bölürlər. Problem deyil. Deməli, ədədlərimdən birisi 7x olacaq. Birisi 7 aradan çıxdı. Başqa məsələdə 7 gördüm. Buna baxdım, 7-ni gördüm. Bu da ədəddən. Birisi 3x olacaq. Birisi 6x olacaq ədədlərimdən biri. Digəri 8x olacaq. O biri də 11x. Vəsələm, ədədləri köçürdüm, yanında x. 4 dənə ədədin bax bunlardır. Və bu 4 dənə də ədədin cəmi nəyə bərabər olmalıdır? 4-ünü toplayanda əlbəttə ki 70-ə. Çünki 70 ədədini bölüblər bu qədər hissəyə. İndi bunu həll edək. 3x, 6x, 9x, bu da 8x, 17x, bu da 11x, 28x. 28x bərabər oldu 70-ə. Burada x bərabərdir 70-i bölməliyəm 28-ə.
70-i də 28-ə böləndə, vallahi belə göstərəm, 70 böl 28 nə baş verəcək? 28-dən 70-in ikisini də 14-ə ixtisar apara bilərəm. 70-i 14-ə böləm 5, 28-i 14-ə böləm 2 edir. X də bərabərdir 5-i 2-yə böl neçə eləyir? Onluq kəsinə yazsaq 2,5 bölmə əməlini artıq özünüz bilirsiniz. Mən x-im 2,5 oldu. İndi mənim ədədlərim neçə imiş? Birisi 3x idi. Yəni ki 3 vur 2,5, 3 vur 2,5 eləyir 7,5 ədədimin birisidir. Birisi 6 vur 2,5, çünki 6x demişik. 6-nı da 2,5-ə vuranda cavab olur 15. Uzadmıram. Birisi 8 vur 2,5, 8-i 2,5-ə vuranda cavab olur 20. Digəri də 11 vur 2,5, 11x də axı. 11-i də 2,5-ə vuranda cavab edir 22, o da 5,50, 27,50. 27,50. Yəni ki 27,5 belə deyim. Deməli ədədlərimizi tapdıq, B bəndini də həll etmiş olduq. Deməli 70-ə 3, 6, 8, 11 nisbətində 4 hissəyə ayırdıq. 4 dənə hissə bunlardır. 7,5, 15, 20 və 27,5. Keçdik ikinci tapşırığa. Deməli bunları silək. Pozanı götürüm, təmiz lövhəni təmizləyək. Deməli, ikinci tapşırıqda. İkinci tapşırığın A bəndi. İkinci tapşırığın A bəndi. 72 ədədini 7-11 nisbətində 2 ədədini cəmi şəklində göstərin. Deməli, 7-11 nisbətində böləcəmsə bunu, ədədlərdən biri 7x olacaq, birisi 11x olacaq və bunların cəmi, yəni 7x-in 11x-in cəmi 72-yə bərabər olmalıdır. Çünki 72-nin hissələridir bu iki hissəyə ayrılır və bu iki ədədi tezdən toplayan tezdən 72-ni verməlidir. Burunda alınır ki, 18x bərabərdir 72-yə və x də bərabərdir 72-ni 18-ə böləndə 4-ə. X-im 4-dürsə, deməli ədədlərimdən birisi 7 vur x, yəni ki 7 vur 4. Ədədlərimdən biri 28 oldu. Digəri də 11 vur x, yəni ki 11 vur 4. X-im 4-də 44 oldu. Və bizə demişlər ki, iki ədədin cəmi şəklində göstər, göstər ki 28 üstə gəl 44 bərabərdir 72. Yəni ki bu ədədlər 7-ni 11-ə nisbətindədirlər və cəmi 72-ni verir. A bəndi ilə işimiz bitdi. Siləyə bunu keçək B bəndinə. Hələ burada yazaq, sonra hamısını bir dəfə siləyərik. B bəndi, 2-nin B bəndindən danışırıq. Yenə də 92 ədədini 2, 3, 5 nisbətində 3 ədədini cəmi şəklində göstərir. Deməli, ədədlərdən biri 2x olacaq, biri 3x olacaq, biri də 5x olacaq. Vəssalam. Bunların da cəmi bərabər olmalıdır 92-yə. 2, 3, 5, üstündə 5 gələndə olur 10x bərabərdir 92-yə. X də bərabər 92-ni 10-a böləndə 9,2-yə. Deməli, ədədlərimdən birisi olacaq 2 vur x, yəni ki 2 vur 9,2. O da edir 18,4. Digər olacaq 3 vur x, yəni ki 3 vur 9,2. O da edir 27,6. Digər olacaq 5 vur x, yəni ki 5 vur 9,2. O da eləyir 46. Və demişdik ki, bizə nə? Bunların cəmi şəklində yaz. Bir kənarda yazaq indi. 18,4 üstə gəl 27,6 üstə gəl 46 bərabərdir 92. Doğrudan toplayanda 92 cavabını verir. Deməli, ikinci tapşırığın B bəndi ilə də işimiz bitdi. Bunları da silim. Ya bir dəfəlik silək. Götürək hamısını seçək, bir dəfəlik silək. Götürdük qələmi tezdən. Keçdik üçüncü tapşırığa. Məsələdir. Giləmeyvə şirəsi hazırlamaq üçün 12 hissə giləmeyvə, 17 hissə su götürdülər. 232 kg şirə hazırlamaq üçün nə qədər giləmeyvə və su götürmək lazımdır? Giləmeyvə və nə götürüblər? Bir dənə su götürüblər. Giləmeyvə nə qədər götürüblər bilmirəm, amma mən bilirəm ki 12-nin 17-yə nisbətində, yəni giləmeyvəyə nə deyəcəm? 12x. 12x qədər giləmeyvə, suya da deyəcəm 17x. Çünki 12-nin 17-yə nisbətində götürüblər bunları. Və giləmeyvə ilə suyu qatışdıranda, yəni ki giləmeyvə bu qədərdir, su da bu qədərdir. Bunların hamısı ikisini toplayanda, yəni ki ikisini qarışdıranda 232 kq şirə əmələ gəlib. 232 kq. Daha kq-ı yazmayım. Bu tənliyi həll edək. 12-nin 17-ni toplayanda cavab olur 29x bərabərdir 232-yə. 232-ni də 29-a böləndə cavab edir 8. 8 vur 20 160 o da düzdür. X bərabər olur 8. Deməli, giləmeyvə nə qədərdir? 12 vur x, yəni ki, x-in də 8-dir artıq. 12 vur 8 bərabərdir. 96 kq oldu giləmeyvə. Mötəzdə yazırsınız giləmeyvə. Mən yazmadım axıra kimi. Və su nə qədərdir? 17 vur x, yəni ki, 17 vur 8. Bu da eləyir 136
kiloqram da olduğu mötərizə yazısı su. Yəni ikisinin də 80-ini tapdı. Bizdən 10 istirdə, hə, nə qədər kilo meyvə? 96 kiloqram kilo meyvə, 136 kiloqram su götürmək lazımdır. Deməli, üçüncü məsələ bitdi. Keçək dördüncü məsələyə. Yəni, pozanı götürüm. Dördüncü məsələ. Şahın tacını hazırlamaq üçün 7 isə qızıl, 5 isə platin işlədildi. Deməli, qızılla platin işlədilib, düzdür. 7 isə qızıl. Deməli 7x qızılın çəkisinə deyəcəm, 5 isə platin. 5x də platinin çəkisinə deyəcəm. Və bunların ikisini bir yerdə toplayanda 7x üstə gəl 5x nəyə bərabər olmalıdır? Tacın kütləsi 2460 qramdır. 2 kiloqram 460 qramı da çevirəcəm birbaşa qrama ki, işim rahat olsun. 2460 qram. Çünki 2 kilo 2000 deməkdir. 2000 o da 460. Bunu da anlıq ki, 12x bərabərdir 2460 qrama, x də bərabərdir. 2460-ı 12-yə bölürük, cavab olur 205. Deməli, x-im oldu 205. Deməli, qızılım nə qədədir? Bizdən onu soruşurdu, hər metalda nə qədər istifadə olunub. Qızılım 7 vur x-dir, yəni ki, 7 vur 205, o deyir 1435 qram. Düzdür, qramla. Çünki hamısını qrama çevirmişdim, 2460 qramla yazmışdım. Bunu da kiloqrama çevirsəm, 1000 qram 1 kiloqram deməkdir. Yəni ki, 1 kiloqram 435 qram. 5 qram. Keçdik platini tapmaq üçün. Platin nə idi? 5 vur x. Yəni ki, 5 vur 205. Buradan da alınır 1025 qram. Bunu da kiloqrama çevirəndə 1000 qram 1 kiloqram deməkdir. 1 kiloqram 25 qram da quyruq kimi qalır yanında. Deməli, dördüncü tapşırığı da həll etdik və orada mən yeri çatmadım, mötərizədə yaza bilərsiniz. Birinci tapdığım, yəni ki, 1 kiloqram 435 qram qızılın çəkisidir. İkinci tapdığım, yəni ki, 1 kiloqram 25 qram platinin çəkisidir. Yəni ki, onları orada mötərizədə özünüz yaza bilərsiniz. Burada cavablara baxıram. 1435 qram, 25 qram veriblər. Yəni ki, qram kimi də yaza bilərsiniz, kiloqram və qrama da çevirə bilərsiniz. O sizin üstünlüyünüzdür ki, səhviniz deyil. Keçdik. 4-ü silirəm buradan təmiz. 5-ci tapşırığa. 5-ci tapşırıq. Üst bucağın perimetri 48 cm-dir. Onun tərəflərinin nisbəti 7, 8, 9 olarsa, hər tərəfin uzunluğunu tapın. Deməli, üst bucağın bir tərəfinə 7x desəm, digərinə 8x deyəcəm, digərinə 9x deyəcəm. Və bu üç dənə tərəfi toplayanda nəyə bərabər olmalıdır? Yəni, perimetri tapan nə deməkdir? Bu tərəflərin üçün də toplamaq lazımdır. Bunların perimetri nə qədir? 48 cm. Deməli, bərabər olmalıdır 48-ə. Bunun da 7, 8, 15, 9 gələndə 24x bərabərdir 48-ə. X də bərabərdir 48, 24-ü böləndə 2-yə. Deməli, indi tərəfləri tapaq. 7 vur x idi bir tərəfim, yəni ki, 7 vur 2. Bir tərəfim oldu 14 cm. Bir tərəfim 8 vur x, yəni ki, 8 vur 2. 16 cm. Digər tərəf 9 vur x, yəni ki, 9 vur 2. O da oldu 18 cm. Və s. 5-ci tapşırıqda da 3 tərəfin üçünün də uzunluğunu təyin etdik. Keçdik 6-cıya, yəni ki, bu səhifənin sonuncu məsələsidir. Üst bucağın tərəflərinin nisbəti 5, 7, 11 olduğu məlumdur. Yəni ki, bir tərəfi 5x-dir, bir tərəfi 7x-dir, bir tərəfi 11x-dir. Və onun böyük və kiçik tərəflərinin cəmi 80 cm olarsa, böyük və kiçik tərəflərinin cəmi, yəni ki, baxanda görürəm də 5x, 7x, 11x bu böyük tərəfidir, 11-ə vurublar x-i, bu da kiçik tərəfidir, 5-ə vurublar, balacaya da vurublar. Deməli, bizə nə deyib? Deyib ki, onun böyük və kiçik tərəflərinin cəmi, yəni 5x-dan 11x-in cəmi, bu dəfə daha hamısı toplamayacağım. Perimetri deyəndə üçün də toplayıram da. Perimetri deyib, baxı, deyib, böyüklə kiçik, açıq aşağıya deyir də, yəni 5x-dan 11x-in cəmi bərabərdir 80 cm-ə. Bu tənliyi həll edin. Buradan alınır ki, 16x bərabərdir 80-ə. X də bərabərdir 80-ə, 16-ya böləndə 5-ə. İndidir ki, üst bucağın perimetrini tapın. Birinci tərəfləri tapın. Tərəflər nəyə bərabərdir? Biri 5 vur x idi. X-in də 5-dir. Yəni ki, 5 vur 5 bərabərdir 25 cm oldu birisinin ölçüsü. Digəri 7 vur x. Yəni ki, 7 vur x-in də 5-dir. 5-ə vurdum, oldu 35 cm. Digər də 11 vur x, yəni ki, 11-i vuram x-ıma. X-ın da ki, 5-dir, oldu 55 cm. Və perimetri də tapmaq üçün perimetr bərabərdir 25 cm, üstə gəl 35, 3 dənə tərəfin üstündə toplayıram. Üstə gəl 55 cm. Bu da bərabərdir 25, 35, 60, o da 55, 115 cm-ə.
Deməli 6-cı məsələnin də cavabı oldu 115 santimetr. Vəssalam. Bu səhifənin izahı təmiz bitdi. Bu video dərsi burada bitirir. Sizin də beyniniz çox yorulmasın. Mən də çox yorulmayayım bir video dərs vaxtı. Çünki sonra keyfiyyətsiz danışaram. Biraz dincəlim. Birazdan səhifə 55-in də izahını verəcəm. Ayrı-ayrı səhifələrdə qoy olsun. Deməli, səhifə 54-ün izahı tam bitdi. Səhifə 55-in izahı da birazdan çəkəcəm. Birazdan deyim, əgər alınsa bugün, saat 3-ə qalıb gecədir. Alınmasa sabah mütləq şəkildə çəkəcəm. Hər hansı bir səhvim varsa səhvimi qeyd edə bilərsiniz. Amma bacardığım qədər çalışıram səhv eləməyim. Kitabın arxasında da cavablar hətta qabağımda qoyuram. Özümü güvənsəm də həllərdə, amma ola bilər ədəd vurmasında, toplanmasında, çıxmasında mexaniki səhvlər eləyə bilərəm. Ona görə çalışıram ki, o səhvlər olmasın. İşdir, özüm də bilmədən eləmişəmsə qeyd eləyə bilərsiniz. Problem yoxdur. Video dərsi bəyənmisinizsə like edin, bəyənməmisinizsə unlike edin, kommentləri də öz fikirlərinizi, şikayətlərinizi, təkliflərinizi yazın. Diqqətinizə görə çox sağ olun, sağ olun.